Üçüncü misalımıza. Salavat gönderen Peygamberimiz. Allahümme salli ala Muhammed ve ali Muhammed. Ayet 36. Yine Yusuf suresinden. Ve dehale ma'ahu sicne feteyan. Yusuf aleyhisselamla sicin, yani zindan, türme. Zindana iki cavan daxil olur. Ve bunlar yuxu görürler. Qala ahaduhuma, o ikisinden biri dedi. Mən yuxuda görürüm, asır nədir? Asır sıxmaq. Asara bir şeyi sıxmağa deyilir. Ve hatta ayədə də var burada. O yetti sümbül, yetti o inəy məsələsində. Bir dəqiqə, salavat göndərə Peyğəmbərimizə. Deməli, 49-cu ayədə. Deməli, il gələcək. Həmən o ildə insanlar Allah tərəfindən imdad olacaq. Ve fihi asirun. Ve hemen ilde onlar asr eləyəcəklər. Asr nədir? Sıxmaq. İnsanlar neyi sıxa bilər? Meyvəni sıxa bilər ki, onun neyin elde eləsin? Şirəsini elde eləsin. Veya xud müəyyən bitkiləri sıxıb onun yağın neynəsin? Elde eləsin. Veya xud heyvanların döşün sıxıb onların südünü neynəsin? Elde eləsin. Yəni, ayədə o yasirun bu üç şeyə və bundan da artıq ola bilsin, sıxılaraq insan həyatını xilas eləyən qidalara işarədir. Ki, bir il gələcək, həmən o ildə insanlar imdad yetişəcək, qəhət ilidir də, qəhət ilinin imdadı neylə olacaq? Yağışla. Yağış gələcək, bolluca yağış olacaq. Və o yağışla bitki olacaq, bitkidən heyvan faydalanacaq. Həm bitkidən, həm heyvandan insan nə edəcək? Əsr eləyəcək. Yəni, südünü sağacaq və meyvələrin şirəsini sıxacaq və bitkilərin yağını sıxaraq yağ əldə eləyəcək. Deməli, ikisindən biri, o cavanlardan biri deyir ki, görürəm ki, əsiru xəmran. Əsr dediyim kimi, sıxmaq. Xəmr belə tərcümə olunanda araq deməkdir. Şərab. Amma burada belə deyildə, məntiqdə bu, həmən bu şeylərin xüsusi adları var. Onlarla lazım, məlzum, lazımı deyirsən, məlzum nəzərdə tutur, ondan vaxtı almayıb. Yəni, burada üzüm. Xəmri götürən nə üzüm? Amma xəmrin öz mənası şərab, araq, bu məst eləyən, eləməyən belə kəlmələr Quranda istifadə olunub. Biz götürək üzüm. Üzüm sıxıram içmək üçün. Tamam. Və ikincisi deyir ki, mən görürəm, əhmilu fauqa rəsi xubzən. Başımın üstündə indi bir səbətdəmi, nədəmi, xubz çörək deməkdir. Çörək. Başımın üstündə çörək aparıram. Təəkulu tayru minhu. Və quş da gəlir o çörəyin inir, yiyir. Deməli, biri üzüm sıxır, biri də çörək daşır, çörəyini nədir, quşlar yeyir. İndi bizim özümüzə qalsa, deyərik ki, ikisi də əla. Yəni, meyvə, dənli bitki, çörək, quşlar da yeyir, insanlar da yeyir. İkisi də əladır. İkisi də nədir? Əladır. Bax, diqqət edin, bu həqiqi yuxu yozmu Peyğəmbər və Peyğəmbərin öyrətdiyi şəxslərdədir. Və bizlər, onlar, bunlar düzgün o yuxunu yoza bilməz. Niyə? Va, diqqət edin, yuxu hardadır? Bu yuxu harda baş verdi? Zindanda.
Zindanda. Zindanda görülen yuxu evin içinde bunlar görülsə başka mənada olacak. Yani bir nəfər yatıb evində görür ki çörək daşıyır, çörəyi kimsə bir quş neynir, dimdiliyib yiyir. Biri də görür ki iki qardaşdılar. Üzüm də sıxır, üzümün şərbətini çıxardır. Həmən bu yuxunu əgər biz desək ki, hə, bax, vay bir üzün halına, xoş bir üzün halına. Xoş o şəxsin halına ki, meyvəni sıxıb, gilə meyvəni sıxıb, neyniyib, suyun çıxarıb. Onun işləri düzələcək. Amma çörək əlindən, qucağından, başından yiyilən şəxs, o işləyirsə, işdən çıxacaq, xəstədirsə, ağırlaşıb öləcək, filandırsa, belə olacaq, filandırsa, ancaq pisə. Bu səhv yozumdur. Baxmayaraq, Quran belə yozub. Niyə? Çünki yuxunu görülmə yeri fərq eləyir. Baxır, belə deyək də, harda görmüsən o yuxunu? Nə vaxt görmüsən o? Deməli, vaxt və məkan yuxunun gerçəkləşməsində, yozulmasında elm tərəfi tərəfindən böyük önəm kəsb eləyir. Zindanda olduğuna görə meyvəni sıxan zindan həyatından xilas olacaq kimi yozulur Peyğəmbər tərəfindən. Amma çörək daşıyıb, çörəyini quşlar yiyənsə salb. Salb, yəni çarmıxa çəkilmə. Ölümün qədim, ölüm və işkəncə növüdür. Deməli, Peyğəmbər birinə deyir ki, sən xilas olacaqsan, o birisinə deyir nədir, sən məhv olacaqsan, burdan xilas ola bilməyəcəksən. Hələ sən son həyatın hələ bu türmənin içində olandır. İndi, həmən bu səhnədə bu iki nəfərə hər hansı bir söz deyildi mi? Heç birinə söz deyilmiyib. Özün görüb və düz görüb, özü olub, cin şeytan olmayıb Peyğəmbər təsdiqi ilə. Özün görüb və müəyyən, məsələn, üzüm sıxırmış, o birisi də özün görüb, çörək daşıyır, çörəyi kimsə neynir, quşlar neynir, yiyir. Heç bir kəlmə istifadə olunmayıb, amma bunlar hamısı nədir? Xəbərdarlıqmış. Bunlar hamısı çox, biri çox gözəl bir xəbər, biri də çox bəd xəbəriymiş. Amma söz yoxdur ortada. Söz olmaya olmaya biri həyatı xilas olur, birin həyatı sənə olur, xətm olur, sona yetirilir. Deməli, qeyd elədiyim kimi Quranda da, Tövratda da, İncildə də, ümumən bütün müqəddəs kitablarda bir dil var ki, dili yoxdur, dillə deyil. Dillə deyil. Və sonuncu misalımız